Mən tam məsuliyyətimlə deyirəm ki, Kənd Təsərrüfatı Nazirliyində aqrar təsərrüfatın problemlərini bilən yoxdur. Kənd təsərrüfatı iflasa uğrayır, ilbəil kənd təsərrüfatı məhsullarının qiyməti niyə artır? Bu suala cavab verə bilən bir mütəxəssis tapmaq çətindir. Ona görə də belə bərbad gündəyik. Bizim mütəxəssislər var, Alim Əsgərov, Xan Əhməd. Hörmətli Xan Əhməd müəllim, efirdəsinizmi? Efirdə sizə WhatsApp-a yazın və efirə qoşulacaq bizim bir izləyicimiz var. O da qoşulacaq efirə Neftçaladan. Davam edirəm dostlar. Bu sözlər Yeni Sabahı açıqlamasında, yəni mütəxəssis yoxdur, ifadəsi işlədən aqrar məsələlər üzrə ekspert Akif Nəsirli bildirib. O deyir ki, kərə yağının ixrac olduqca baha başa gəlir. Bunun üçün kənd təsərrüfatı inkişaf etdirilməlidir. Bizim ölkədə çox maraqlı tendensiya var. Enerji daşıyıcıları ölkəsi olaraq da enerji daşıyıcılarının qiymətini ilbəil artırırıq. Məsələn, götürək elə kərə yağını. Gəlin, hesablayaq. 1 kiloqram kərə yağı istehsal etmək üçün 25 kiloqram həcmində 3,6% yağlanmalı təzə süd lazımdır. 1 litr südün qiyməti ən aşağı 1 manat 60 qəpikdir. Lap kətdəki fermadan 1 manat alaq. Bu qiymətdən alsaq belə 1 kiloqram yağın xammalı 25 manat edir. Üstəgəl, bunun emal istehsal xərcləri var. Azərbaycanda kərə yağının xam malının maya dəyəri 25 manatdan yuxarıdır. Belə olan halda Azərbaycan daxilində kərə yağının istehsalı sərfəlidirmi? Əlbəttə sərfəli deyil. İrandan gələn kərə yağının gömrük qiyməti 8 manat 27 qəpikdir. Azərbaycanda kənd təsərrüfatına istifadə olunan dizel yanacağının litri 1 manatdır. İranda isə dizel yanacağının qiyməti 2 qəpikdir. İranda təzə südün 1 litri 25-30 qəpikdir. Bununla hesablayanda bizdə kərə yağının maya dəyəri 25 manat, İranda isə 3 manat 15 qəpikdir. Heyvandarlığın digər məhsulları da bu formadadır. Dəyərli dostlar, bu ittihamlar demək Kənd Təsərrüfatı Nazirliyinə səsləndirilibdir və davam edirəm. Mütəxəssis deyir. Ekspert vurğulayır ki, ətin qiyməti 2015-ci ildən bəri ilbəil bahalaşır. Keçək ət məsələsinə. İdxal olunan məhsullar siyasətində ət də xüsusi yer tutur. Biz 2000-ci ildən başlayaraq örüş yerlərini məhdudlaşdırmağa başladıq. Bunun ardınca hökumət pambığı strateji məhsul elan etdi. Həmin pambığın 60-70% dövlət fonduna aid olan örüş ərazilərində əkildi. Ardınca agroparklar yaradıldı. Ölkədə örüş yerləri sıradan çıxdı. Buna görə heyvandarlıqla məşğul olan fermalar başladılar. Fermerlər heyvanları qapalı şəraitdə saxlamağa, iri boynuzlu heyvanı da, xırda boynuzunu da. Örüş alanda 1000-2000 qoyun saxlayan fermer qapalı şəraitdə uzaq başı 150-200 qoyun saxlaya bilir. Üstəlik onlara bütün günü yem verməlidir. Həm say məhdudlaşır, həm də maya dəyəri artır. Ona görə də ətin qiyməti 2015-ci ildən bahalaşır. İqtisadçı diqqətə çatdırır ki, buğda sortları seleksiya edilmir. Buğdanın birinci problemi su problemidir. Ölkə ərazində formalaşdırılan suvarma suyu bölüşdürülmədiyindən əkinlə məşğul olanların çoxuna çoxuna çatmır. Su idarə edilmədiyinə görə su qıtlığı yaranır. Görürsünüz dostlar, mütəxəssis izah edir, kərə yağın qiymətinin bahalığı, ətin qiyməti niyə bahadır, necə məmurların, mütəxəssislərin savadsızlığından öz başına olan, baxın görürsünüz, izah edir. Və deyir ki, su idarə edilmədiyinə görə su qıtlığı yaşanır. Bakının yaxınlığında, Hacıqabulda 10.000 hektarlarla ərazi suvarılmadığına görə ümumiyyətlə becərilmir.
Həmin ərazilərdə Sovet dövründə taxıl əkilirdi. Digər problem isə Azərbaycanda seleksiya ilə məşğul olan qurum yoxdur. Azərbaycana uyğun taxıl sortları yaradılmalıdır. Kanadada 70-80 sentner məhsuldarlıq verən buğdanı Azərbaycana gətirəndə məhsuldarlıq 25-30 sentnerə düşür. Çünki iqlim əlverişli deyil, haradan gətirilməsindən asılı olmayaraq həmin buğda seleksiya yolu ilə Azərbaycan şəraitinə uyğunlaşdırılmayıbsa, gözlənilən məhsuldarlığı verməyəcək. Üstəlik, bu cür buğdadan alınan unun keyfiyyəti aşağı olur. Bütün bunları Kənd Təsərrüfatı Nazirliyi təşkil etməlidir. Kənd Təsərrüfatına cavabdeh olan Nazirlik Tarif Şurası qiyməti qaldıranda etiraz etməlidir ki, bu bizim sahəyə ziyandır. Mən tam məsuliyyətimlə deyirəm, Kənd Təsərrüfatı Nazirliyinin, Aqrar Təsərrüfatın problemlərini bilən yoxdur. Kənd Təsərrüfatı iflasa uğrayır. İlbəil kənd təsərrüfatı məhsullarının qiyməti niyə artır? Bu suala cavab verə bilən bir mütəxəssis tapmaq çətindir. Ona görə də belə bərbad gündəyik. 2025-ci ilin ilk 5 ayında Azərbaycanın ümumi mal idxalı ötən ilin eyni dövrlə müqayisədə kəskin artaraq 7,3 milyard dollardan 9,96 milyard dollara çatıb. Beləliklə, ümumi idxalda 2,66 milyard dollar və ya 36,5% artım qeydə alınıb. Azərbaycandan xaricə ən çox valyuta çıxaran məhsulların siyahısında buğda, süd, qaymaq, çay və meyvə tərəvəz yer alır. Əziz dostlar, Akif Nəsirli Kənd Təsərrüfatı üzrə mütəxəssis, aqrar məsələlər üzrə eksperti daha doğrusu, açıqlaması kimin əlavə sözü varsa buyurub yaza bilər. Çox maraqlıdır. İndi bizim deputatlar, bundan əvvəlki dəqiqələrdə mən danışdım, əziz dostlar. Bizim deputatlar nədən danışır? Bizim deputatlar kazino açılması ilə bağlı, güya iş yerləri olacaq, güya o boyda neftdən pullar gəldi, iş yerləri açmalıyız. İndi ümidinizi dikmişsiniz ki, kazinolara. Kazino. Baxın, valla mən bundan əvvəlki verilişdə bu barədə danışdım. Bəs niyə bu qədər korrupsiya var? Niyə bu qədər özbaşınalıq var, məsuliyyətsizlik var? Baxın, əziz dostlar, indi bütün sahələr üzrə elə mütəxəssislər var ki, istənilən sahə üzrə iş yerləri açmaq olar. İstənilən yerdə. Məsələn, Fazil Mustafanın bir açıqlaması vardı sosial şəbəkələrdə. Türmədə bir məhbusun aylıq dövlətə neçəyə başa gəlir? Məsələn, mən təklif edərdim ki, türmədə məhbəs həyatı yaşayan insanlara bilirsən ki, evdən pul alırlar, aparırlar, bazarlıq edirlər, çay, qənd, siqaret ən çox. Məsələn, türmədə cəza çəkən insanlar da orada bir sexlər, türmələrdə sexlər düzəltmək olar və onların əməyindən istifadə etmək olar. Xüsusən əl əməyindən istifadə etmək olar. Onlara əmək haqqı nəinki özlərini, hətta ailələrinə göndərməyə belə pul qazana bilərlər. Pul qazana bilərlər. Məsələn, baxırsan ki, bir məhbus aldığı məvacib, daha doğrusu dövlət bu qədər pul xərcləyir. Amma bir əl ilə ayrılan puldan daha çox məhbusa xərcləyir. Niyə? Mən deyərdim ki,
müəmma var orada. Müəmma var. İndi həmin müəmmanı birlikdə müzakirə edək dostlar. Bir dəqiqə.